Azərbaycan milli qəhrəmanı Namiq Abdullayevin əziz xatirəsi bir vaxtlar təhsil aldığı və adının verildiyi Ağcabədi rayonunun Yuxarı Afşar kənd orta məktəbində anılıb. Anın mərasimində çıxış edənlər onun döyüş yolundan danışıblar. Bildirilib ki, Namiq Abdullayev 10 may 1974-cü ildə Ağcabədi rayonunun Afşar kəndində anadan olub. 1991-ci ildə Afşar kənd orta məktəbini bitirib. 1992-ci ilin dekabr ayında cəbhəyə yollanıb. 1993-cü il fevralın 9-unda Xocavənd rayonu istiqamətində gedən döyüşlərdə ermənilərin bir neçə texnikasını və xeyli canlı qüvvəsini məhv edərək qəhrəmancasına həlak olub. Azərbaycan Respublikası Prezidentinin 1994-cü il 16 sentyabr tarixli fərmanı ilə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Mərasimə milli qəhrəmanın adını daşıyan orta məktəbin şagirdlərinin söylədikləri şeirlərlə yekun vurulub. Şəmsdan Fikrətli Şam Xalcəlloğlu, Dünya TV. Bayrağımız qalxan bayrağı ilə deyil.